Respublikanın ən böyük magistral suvarma kanalı olan Yuxarı Qarabağ kanalı ölkənin 6 rayonunun ərazisindən keçməklə 11 rayona xidmət edir. 2024-cü ilin yaz-yay suvarma mövsümünə hazırlıq məqsədi ilə kanalda hazırda təmir işləri aparılır. Su itkisinə qarşı mübarizə tədbirləri çərçivəsində kanalın alçaq ensiz yerlərinə torpaq daşınıb tökülür. Bəndin sol sahil bəndin alçaq ensiz yerlərinə torpaq daşınıb tökülür ki, bu da həm su itkisinin qarşısını almaq məqsədi daşıyır, həm də kanalın daşıma dağılma ehtimalını aradan qaldırır. Həmçinin yay aylarında Araz çayında su çatışmazlığı olduqda Qarabağ kanalı vasitəsilə Bəhrəmtəpə hidroqovşağına su verilir. Yay vaxtı suyun Bəhrəmtəpə hidroqovşağına verilməsi İmişli, Saatlı, Sabirabad, Biləsuvar və Cəllabad rayonlarının təsərrüfatlarına su çatışmazlığından xilas edir. 2023-cü ildə Qarabağ kanalında Bərdə və Ağcabədi rayonlarında, Beyləqan rayonunda 71 kilometr kanaldan podorasi təşkilatların gücü ilə il təmizləmə işləri aparılıb. 344 min kub metr torpaq işi görülüb. Kanala paralel olan kollektorda da 34 kilometr ildən təmizləmə işi aparılıbdır. Qeyd edək ki, Yuxarı Qarabağ kanalı Respublikanın Yevlax, Mingəçevir, Göranboy, Tərtər, Bərdə, Ağcabədi, Laçın, Beylaqan, Ağdam, İmişli və Kəlbəcər rayonlarını suvarma suyundan təmin edir.